İlk tanış olduğum qabaqcıl sənətçilərdən biri memar, heykətar və video rəssam Juan Dauni idi. O memar və heykətar olduğuna görə ünsiyyət əsərlərində hər zaman önəmli yer tutmuşdur. Günümüzdə sənətçilərin ünsiyyəti görünməz bir memarlıq kimi nəzər yetirməsi başa düşüləndir. Lakin Dauni ünsiyyəti görünməz enerji olaraq görən və anlayan ilk sənətçilərdəndir. Dauni beyin dalğalarını anlamağın olduqca vacib olduğuna dair bir fikrə sahib idi. İnsan meditasiya edərkən bir növ sakitlik halında olduqda beyin çoxlu alfa dalğaları yayır. Texnologiyaya daim maraq duyan Daoni, mühəndis bir dostundan beyin dalğalarına hesablayan bir kaset maqnitofonuna bağlı açar düzəltməyini istəmişdi. Bu açar alfa dalğaları yaranan zaman işə düşür. Platonun mağara dialoqlarından ibarət kaset səsləndirirdi. Biz 9 nəfərlə qulaqcıqlar taxaraq, üzü divara bürük olan bir platformanın üzərində oturmuş, qulaqcıqlar da kiçik maqnitofonlara qoşulmuşduq. Kifayət qədər alfa dalğası yarada bilmişdim ki, kaseti işə sala bilim. Hər kəsin gülümsmə səsinə eşitdim. Bunu bir növ yalan detektoru alandırmaq da olar. Bilirsiniz, kifayət qədər dalğa yaratmasanız, heç nə eşitmək olmur. İnsanların nə baş verdiyini anlamırdılar. Onlar sadəcə kölgələrimizi və qulaqcıqlarımızı gördülər. Lakin səs yazmalarını eşitmirdilər. Gördükləri təkişəy, bizim real dünyanın kölgələrini izləməyimiz idi. Bu əsəri yenidən yaratmaq olduqca çətindi bütün məlumatlar, elektron poçtlar, telefonlar və fakslarla yenidən toplandığına görə mən olduqca narahat idim. Nəticədə isə çox uğurlu işin həyata keçdiyini gördüm. Verilən şərh olduqca bəyənilmişdi. İndiki qalereya öncəkindən daha yaxşıdır. Çünki əvvəlki məkan daha işıqlı və olduqca müasir idi. Qaranlıq sala girdikdə insanlar özlərini Platonun mağarasında hiss edərək hissləri daha yaxşı müşahidə edə bilirlər. ABŞ-də və xüsusilə 70-ci illərdə muzeylərdə fərqli münasibət var idi. İnsanların fikrini əsərə cəmləyərək özünə məxsus şəkildə onu hiss etmək olduqca xoş idi. Düşünürəm ki, bu gün texnologiya hər yerdə və bəzən bezdirici görünsə də, var olduğumuz zamandan qaçaraq başqa aləmlərə axtarışı hər zaman var olacaq. Downey-nin əsəri bu axtarışa əsas cavab idi. Həm onu əhatə edir, eyni zamanda da tənqid edirdi.